Salam, hər birinizi salamlayıram. Bugünkü tədbirə bizi dəvət elədiyi üçün müəllimə öz qəlbi minnətdarlığımı bildirirəm. Və bugün bütün şəhidlərimizə Allah rəhmət eylesin, rəhmət diləyirəm və qazilərimizə can sağlığı. Və bugün Zəfərin mübarək adlı bir şeirimlə burada səsləndirmək istəyirəm. Vətən torpağıdır, namus, qeyrətim, üç rəngli bayrağım, şanım, şöhrətim, eşqinlə qaynayır, gücüm, qüdrətim, adımla coşubdur, damarda qanım, zəfərim mübarək, Azərbaycanım. Sevincdən, fərəhdən gəlmişəm uşaq, arxa dayaq oldu, qardaş qardaşa, düşmənin niyyəti çıxıbdı boşa, sənə qurban olsun bu şirin canım, zəfərin mübarək, Azərbaycanım. Bir qarış torpağı vermədin yada, düşməni yandırıb atmısan oda, sənindir, ey əskər, bu yurt, bu oba, mərdliyin sıyırdı, zülmətdən danım, zəfərin mübarək, Azərbaycanım. Ali Başkomandan durdu sözündə, hünər qığılcımı çaxdı gözündə, indi halay vurub cıdır düzündə, zəngilər, şikəstlər, çalır kamanım, zəfərin mübarək, Azərbaycanım. Mühnətdən bir yolu qurtuldu vətən, başımın üstündən dağıldı sitçən, savaş meydanında qəhr oldu düşmən, çiçəkli diyarım, gül gülüstanım, zəfərin mübarək, Azərbaycanım, zəfərin mübarək, Azərbaycanım.